Salam əziz müəllimlər. Murphy-dən artikl bölməsinə baxırıq. Əvvəlcə başlayır. Qeyri-müəyyənlik artiklindən some-ın fərqli və oxşar cəhətləri nədir? Bilirik ki, countable nouns can be singular or plural. Yəni, sayıla bilən isimlər tək və cəm ola bilir. A dog, a child, the evening, this party, an umbrella, dogs, some children və s. Və sayıla bilən tək isimlərdən əvvəl biz a an artikli işlədə bilərik. Have a nice evening, an umbrella və s. Və sayıla bilən tək isimləri tək başına işlətmək olmaz cümlədə. Mütləq yanında ya artikl. İndi biz təyin edicilər deyirik. Artikl da təyin edicilərdən biridir. Artikl ola bilər, əvəziklər ola bilər və s. Yəni sayıla bilən tək ismi cümlədə tək başına işlətmək olmaz. Və qeyri-müəyyənlik artiklı biz bir şeyin növünü, bir şəxsin necə bir şəxs olduğunu demək üçün istifadə edə bilərik. That's a nice table, gözəl stoldur, təsvir edici təyin var qarşısında. Sonra cəmdə artiklı tək başını işlədə bilərik. Nice chairs, sadəcə nice olmasaydı da, məsələn, chairs da ola bilərdi. Və tək və cəm isimləri müqayisə eləyək. A dog is an animal. Ümumilikdə danışır burada. Və bunu cəm də deyə bilərik. Dogs are animals. Belə də deyə bilərik. Sonra keçdik. We say that somebody has a long nose, a nice face, blue eyes, long fingers. Bir şəxsi biz təsvir eləyirik. Və təsvir eləyəndə, təbii ki, onun cizgilərini verəndə biz qeyri-müəyyənlik, əgər tək desə, qeyri-müəyyənlik artiklindən istifadə edirik. Cəm də ola bilər, indi problem yoxdur. A long nose, məsəl üçün, uzun burnu. Təsvir edirik deyə qeyri-müəyyənlik artiklı veririk. Blue eyes, mavi gözləri. Burada artikla ehtiyac yoxdur və tək başını işlədirik, çünki mavi gözləri var. Sonra birinin işini deyəndə təbii ki, qeyri-müəyyənlik artiklını deyirik. Sandra is a nurse. Would you like to be an English teacher? İşimizi deyəndə qeyri-müəyyənlik artiklı ilə deyirik. Və sayıla bilən cəm isimlərlə biz some-ı da işlədə bilərik. Some həm sayıla bilməyən isimlərlə işlənə bilir, həm some burada a number of, a few, a pair of və s. mənalarını dişləri, yəni bir neçə. Some good movies, some friends, some sunglasses. Və biz eyni şeyi deyir ki, samsız da işlədə bilərik. Burada çox cüzi məna fərqi olur. I need new clothes, yeni paltara ehtiyacım var. I need some new clothes, bir neçə yeni paltara ehtiyacım var. Az məna fərqi olur. Bundan başqa, ümumilikdə danışanda biz heç vaxtda samdan istifadə etmirik. I love bananas. Mən banan xoşlayıram. Ümumilikdə deyirik. Da bir neçə banan xoşlayıram demirik ki, I love some bananas deyə bilmərik. Ümumilikdə danışanda isimlər haqqında some-dan istifadə etmirik. Some children learn very quickly. Bir sıra uşaqlar çox cəld öyrənir. Heç də bütün uşaqlar cəld öyrənmirlər. Some-ı əvəzlikdə geniş şəkildə izah edirik. Sonra an və z. I had a sandwich and an apple for lunch. Burada sırf bir mənasını verir. Mən deyir ki, nahara bir sandviç və bir alma yedim. The sandwich ilk dəfə adını çəkdiyinə görə qeyri-müəyyənlik artiklı vermişdi. Amma indi ikinci dəfə adını çəkəndə sandviç artıq yeni informasiya deyil, alma da yeni informasiya deyil. Buna görə ikinci dəfə adı çəkiləndə müəyyənlik artiklı işlədirik. Və a man and a woman were sitting opposite me. Bir xanım və bir kişim üzbəyəcə oturmuşdu məndən. Birinci dəfə də danışırıq deyə qeyri-müəyyənlik artikl, çünki kim olduğunu filan bilmirik. Və ikinci dəfə artıq adı çəkiləndə həmin kişidən, həmin xanımdan söhbət gedir deyə biz onda müəyyənlik artikl işlədirik. The man was American, but I think the woman was British. Keçdik. We use the when we are thinking of a specific thing, compare a and the. Deməli, biz hansısa bir əşyə haqqında düşünəndə, o zaman müəyyənlik artiklindən istifadə edirik. Tim sat down on a chair, bir stolun üstündə əyləşdi, stolun üstündə. Amma indi Tim sat down on the chair nearest the door. Özündən sonra artıq təyini verildi, qapıya ən yaxın stol. Stol hansı stoldur? Qapının yanındakı stoldur.
Biz nəzərdə tutduğumuz şəxsdən və yaxud da əşyadan danışanda tipindən, növündən bu zaman müəyyənlik artiklindən istifadə edirik. Baxırıq indi. Yox. We use an when we say what kind of thing or person we mean. Necə olduğunu bildirəndə qeyri-müəyyənlik artikl, çünki təsvir edirik. We stay at a very cheap hotel. Yəni, çox ucuz oteldə qaldıq. Deyə bilərsiniz ki, otelin tipini deyirik. Bu mənada da qeyri-müəyyənlik artikl. Bir də təsvir edirik. O mənada da qeyri-müəyyənlik artikl işlədirik. Amma ikinci dəfə, the hotel where we stayed was very cheap. Burada artıq spesifik hansı oteldən danışır. Biz qaldığımız otel. Sonra, əgər biz z işlədiriksə, nə zaman işlədirik? Biz nəzərdə tutduğumuz əşyadan və şəxsdən danışanda işlədirik. Yəni, artıq bəllidir biz hansı əşyadan və yaxud da hansı şəxsdən danışırıq. The light, the floor, the ceiling, the door, the carpet. Yəni, otaqdakı nədənsə danışacaq. Can you turn off the light, please? Yəni, mən the light dedimsə, bəllidir. Yəqin ki, otaqda bir dənə işıq var. İşığı söndürə bilərsən. I took a taxi to the station. Hansı station? Yəni, yaşadığımız şəhərdə bir vağzal var. Bəlkə də yaxınlıqda bir vağzal var. Və sən bilirsən, mən hansı vağzaldan danışıram. Ümumiyyətcə, müəyyənlik artikl işlədəndə, dinləyici də, danışan da bilir hansı nədən söhbət getdiyini. Sonra the bank, the post office yenə eyni şeydir, bu yaxınlıqdadır. I have to go to the bank and then I'm going to the post office. The speaker is usually thinking of a specific bank or post office. Yəni, adətən hansısa bir bankdan, post office-dən söhbət getdiyinə görə müəyyənlik artikla veririk. Go to the doctor, go to the dentist. Bunda müəyyənlik artiklindən işlədirik. Və I have to go to the bank today. Bugün banka getməliyəm. Bəllidir hansı bankda. Is there a bank near here? Burada bank var. Burada bəlli deyil. Yəni, hansı bankı, spesifik xüsusi bir bankdan söhbət getmir. Ümumiyyətcə soruşur ki, yaxınlıqda bank var. Sonra, once a week, three times a day, 1.50 a kilo. Bax, həftədə bir dəfə, gündə üç dəfə, bir kilosu, bir manat, bir euro, funt, yox, funt, bir funt, belə. Bu mənada qeyri-müəyyənlik artikldan işlədirik. Sonra gəlir müəyyənlik artiklı Z. Vahid əşyalarla bilirik ki, müəyyənlik artiklindən istifadə edirik. The equator, the tenth floor, the capital of Argentina, the end of this month, bu ayın sonu, bunu da Z ilə veririk. Üstünlük dərəcəsini bilirdik. The longest river in Europe, Avropada ən hündü, uzun çay. Sonra, the sun is a star, yəni günəş bir ulduzdur. Burada ulduz, ümumi, yəni bir ulduzdur deyəndə ümumi ulduzlardan söhbət gedir. Günəş də onlardan biridir. The hotel where we stay was a very old hotel. Biz qaldığımız otel, where we stay, the hoteli təyin etdiyinə görə hotel müəyyən oldu, zeynən işlənir və a very old hotel deyirik, çünki təsvir edirik. Onun tipini bildiririk, hansı otellərdəndir. Sonra keçdik, the same, eyni mənasında. Your sweater is the same color as mine. Burada z-siz işlədə bilmərik. Sonra, dedik vahid əşyalar, the world, the sky, the universe, the sea, the sun, the ground, the moon, the country, the earth, the country deyirik, amma the town demirik. Onu bilirik. Sonra, we also use Earth when we think of it as a planet in space. Yəni, biz planetlər sırasında Earth deyəndə artikılsız işlədirik. Which is the planet nearest Earth? Yerə ən yaxın planet hansıdır? Burada niyə artikl vermirik? Çünki ən yaxın planet deyiriksə, yer planeti, ondan sonra digər planet. Yəni, burada yeri də planet kimi götürürük də. We say space, when we mean space in the universe, bəli, kosmos deyəndə, bu zaman z-siz işlədirik. There are millions of stars in space. I tried to park my car, but the space was too small. Burada boş yer mənasında işlənir. The cinema, the theater, bunu digər kitablardan da demişdik. The cinema, the theater həmişə z ilə işlənir. Və watch television deyəndə z-siz, but listen to the radio, radionu z ilə deyirik. İnternet həmişə z ilə olur.
Mən sürətlə gedirəm. I watch TV a lot, but I don't listen to the radio much. Bunu yadımıza saxlayırıq. The internet has changed the way we live. İnternet zeynə işlənir. We usually say breakfast, lunch, dinner. Bunları adətən artiklsız işlədirik. Amma qarşısında təsvir edici təyin olduqda, təbii ki, qeyri-müəyyənli artikla veririk. What did you have for breakfast? Nahara, səhər yeməyinə nə yedin? Artiklsız. Amma a big lunch, a wonderful dinner, an early breakfast qarşısına təsvir edici təyin var. Sonra size 43, platform 5, bunu da saylardan keçmişdik. Əgər say isimdən sonra gəlirsə, nömrə bildirir və artiklsız işlənir. Artiklsız işlənir. Burada ölçü, platforma, evin nömrəsi, avtobusun nömrəsi, məktəbin nömrəsi və s. Bax, qeydə baxın, room 126, page 29, vitamin A, section B və s. Keçdiyi school the school, əgər əşya sadəcə bir binadırsa, təbii ki, artikl ilə işlədirik. Amma biz bunu yer kimi, yəni məkan bildirirsə, o zaman baxırıq. Əgər prison, jail, hospital, university, college, church və yaxud da burada nə idi? School. Bunlar, əgər bizim burayla əlaqəmiz varsa, müəllim, şagird, məhbus, həkim, xəstə, kilsə xadimi və s. Əlaqəmiz varsa, artiklsız. Əlaqəmiz yoxdursa, artiklla. When I leave school, I plan to go to university. Yəni, məktəbi bitirəndən sonra universitetə getməyə planlaşdırıram. Tələbə kimi də, təbii ki. Amma I went to the university to meet Professor Thomas. Yəni, mən sadəcə universitetə bir obyekt kimi getdim ora. Professor Thomas'la görüşməyə getdim. O universitetlə mənim heç bir əlaqəm yoxdur. Amma digər məkan bildirən isimlər artikl-la işlənir. The station, the cinema, the theater və s. We say go to bed, be in bed. Yataq mənasında artiklsız işlənir, amma mebel kimi istifadə edilir isə artiklla işlədirik. I'm going to bed now, yatmağa gedirəm. Did you ever have breakfast in bed? Yataqda sən heç səhər yeməyi yemisən, amma yatağın üstündə oturmaq biz ondan əşya kimi istifadə edirik. Yeri düzəltmək, make the bed deyirik. Bax, bu zaman artikldan istifadə edirik. Go to work, be at work, start work, finish work, artiklsız. Sonra go home, come home, arrive home, get home, be at home, be home, do something at home. Bunlar hamısı artiklsız işlənir. Sonra children, the children. I'm afraid of dogs. Mən itlərdən qorxuram. Əgər ümumilikdə danışacaqsa, artikl verməməliyik. Doctors are usually paid more than teachers. The doctors desəm, artıq bəllidir, hansısa bir qrup həkimdən söhbət gedir. Ona görə, əgər cəm isimləri ümumilikdə işlədiriksə, artiklsız işlədirik. Sayıla bilməyən isimləri ümumilikdə işlədiriksə, artiklsız işlədirik. Most people, most shops, most big cities. Burada biz əksəriyyətdən söhbət edirik və artikldan istifadə etmirik. The most deməyəcəyik. Sonra, spesifik əşyalardan, insanlardan söhbət gedirsə, Z deyirik. Ümumilikdə Z-siz. Children learn from playing. Uşaqlar oynayaraq öyrənir. Bütün uşaqlardan söhbət gedir. We took the children to the zoo. Biz uşaqları zooparka apardıq. Artıq bəlli də hansı uşaqlardan söhbət gedir. The difference between something in general and something specific is not always very clear. Amma heç də həmişə deyir ki, onları seçmək asan olmur. Cəmdə olan ümumilikdə və yaxud da spesifik. Təkcəm fərqi yoxdur əslində. I like working with people. Mən insanlarla işləməyi sevirəm. Ümumilikdə götürürük. I like the people I work with. Burada isə işlədiyim insanları sevirəm. Yəni, iş yoldaşlarımı. Burada spesifikdə ümumi deyil. Sonra, the giraffe, the telephone, the old. Bəllidir, təbii ki, heyvanlardan danışanda, ixtiralardan, kəşflərdən danışanda. Sonra, isimləşmiş sifətlər zeynlə işlənir. Bir də, hansısa musiqi alətində çalmaq. Bunlar ümumilikdə götürülür. Məsələn, the giraffe is the tallest of all animals. Zürafə bütün heyvanların ən hündür boyudur. Burada ümumilikdə götürürük. Z üstəgəl tək isim. Bu tək isim nə olacaq? Heyvanlar.
ixtiralar, hansısa musiqi alətləri, play ilə və kollektiv sifətlər. Məsələn, can you play the guitar? Gitarı çala bilirsən. Demir ki, bu gitaranı çala bilirsən. Ümumilikdə sən gitarı çala bilirsən. Sonra. Amma, we saw a giraffe at the zoo. The giraffe is my favorite animal. We saw a giraffe at the zoo. Zooparkda bir zürafə gördük. Qeyrməyəndə, hansısa bir zürafə. Ümumilikdə danışmırıq. But the giraffe is my favorite animal deyəndə, zürafə mənim sevimli heyvanımdır. Hansısa bir zürafə yox, ümumiyyətcə zürafələr. Sonra mən zəsiz işlənəndə ümumilikdə bəşər övladı, insan irqindən danışılır. Suvonda da deyəcəyik bunu. What do you know about the origins of man? İnsan mənşəyi haqqında nə düşünürsən? Və kollektiv sifətlər, yəni isimləşmiş sifətlər də zeynən işlənir və onlar qrup olaraq götürülür. The old, yaşlılar, the elderly, böyüklər, the rich, zənginlər, the poor, kasıblar, the homeless, evsizlər, the unemployed, işsizlər, the sick, xəstələr, the injured, yaralılar və feili cəmdə götürür. Keçdik. Və isimləşmiş sifətlərin digər bir qrupu xalq adlarıdır. They, a few nationality adjectives that end ch, sh ilə bitir. The French, the Dutch, the British, the English, the Spain, Spanish. Bunlar nədir? Xalq adlarıdır. The meaning is plural. The people of that country. Yəni, fransızlar məna cəmdir. A French and English deyə bilmirik. Mən artırırıq yanına ya da woman. A Frenchman, an English woman və s. bu şəkildə işlədirik. Sonra is, ss bunlarla bitəndə də bu necə götürülür? Təki cəmi eyni olan isimlərlə yanaşı götürülür. Chinese, Çinli. The Chinese, Çinlilər. The Portuguese, Portugallar. The Swiss, İsveçrəlilər. Və s. Sonra tək də ola bilər. A Chinese, a Swiss və s. Sonra Italians, Mexicans, Thais, bunları yadınızda saxlayın, S-lə cəmlənir. Xalq adı bildirir, yəni bütün hallarda xalqların adını bildirir. French people, Chinese people, Mexican people və s. Gəldik zəsiz işlənən adlara baxırıq. Ümumiyyətcə xüsusi isimlərdir. Continents, qitə, materik adları, Africa, South America və s. Countries, states, ölkələr, ştatlar, dövlətləri, ştatlar yox. France, Japan, Texas və s. Islands, tək adalar, Sicili, Sicily, Tasmania və s. Cities, towns, şəhərlər, mountains, sıradağlar, yox, artikılsız işlənən zirvələrdir. Everest, Kilimanjaro və s. Amma Republic, Kingdom, States, bunlar müəyyəli artikılla işlənir. The Czech Republic, the United Kingdom, the Dominican Republic, the United States of America və s. Sonra titullarla artikıl işlətmirik. Mrs., Mr., Captain, Doctor və s. Ad gəlirsə artikıldan istifadə etmirik. Mr. Johnson, Dr. Johnson, Captain Johnson, President Johnson və s. Amma Z Dokta deyə bilərik. Amma Z Dokta Johnson deyə bilmərik. Mount and Lake, before a name, we say, biz artikılsız deyirik. Mount Everest, Mount Etna, Lake Superior, Lake Victoria. Yəni, isimdən əvvəl gəlirlər və artikılsız işlənir. Və Z-ni nə zaman işlədirik? Okeanlar, dənizlər, çaylar, kanallar. The Atlantic Ocean, Atlantik Okeanı, the Indian Ocean, the Mediterranean Sea, Aralıq dənizi, dənizdir. The Red Sea, qırmızı dəniz, the Channel, kanal. Bu the Channel böyük hərflə yazılıb. Fransa ilə Britain, Britaniya arasındadır. The Amazon, the Nile, the Suez Canal, çaydır. Amazon çayı, Nil çayı. Sonra səhra adlarından Z işlədirik. The Sahara Desert, the Gobi Desert və s. Sonra digər yer adları, insanların adını daşıyırsa, the, yox, yer adları deyil bunlar, ailə adları.
Zeynən işlənir. Bu soyad və yaxud da nəsil adıdır. Da Taylors və cəmlənir. Da Johnsons və s. Sonra, sonu S ilə bitən ölkələr. The Netherlands, the Philippines, the United States. Bilirəm ki, izah edərsiniz hamısını bir-bir. Sonra, qrup adalar. The Canaries, the Bahamas, elə the Philippines, Filipinlər. Bunlar da Zeynən işlənir. Mountain ranges, sıra dağlar. The Andes, Ant dağları, the Alps, Alp dağları, the Urals, Ural dağları, sıra dağlar Zeynən işlənir. The highest mountain in the Andes is Aconcagua. Ant dağlarında ən hündür zirvə Aconcagua'dır. Sonra, the north of, hissə bildirəndə Zeynən işlənir cəhət adı. The north of Brazil, the northeast of Spain və s. Amma sifət kimi işlənəndə Northern Brazil, Southeastern Spain, Aaron şəkilçisi ilə birləşir və artiklesiz işlənir. We also use nouns source without the in the names of some regions. Regionlarda filan adlarda görmək olur. North America, South Africa, Southeast Asia. Bunlar yəni z-siz işlənir. Sonra gəldik. İndi z-siz işlənən başqa adlara baxırıq. Şəhər, yollar, meydanlar, parklar z-siz işlənir. Union Street, Abbey Road, Fifth Avenue, Broadway, Hyde Park, Times Square. Bunlar. Sonra gəldik. Bina, müəssisə adları və bir sıra coğrafi adlar. İki addan ibarət olan coğrafi adlar. Manchester Airport, Harvard University və s. Və ilk birinci söz deməli yer adıdır. Manchester yer adıdır. Və ikinci də isə Harvard şəxsdir. Və bu adlar adətən artiklesiz işlənir. Artiklesiz Victoria Station, Buckingham Palace, Canterbury Cathedral, Cambridge University, Edinburgh Castle, Sydney Harbour. Fikir verirsiniz, yəni bunlar əgər yer adı və yaxud da şəxs adı daşıyırsa, o zaman artiklesiz işlənir. Buckingham Palace, Buckingham Sarayı, but the Royal Palace, Royal Sarayı. Royal is an adjective. It's not a name like Buckingham. Burada deyir ki, Buckingham xüsusi isimdir də, addır. Amma burada royal sifətdir. Kral, krala xas olan, krala aid olan saray, kral sarayı. Ona görə sifət olduğuna görə article palace-a aiddir. Sonra otellər, teatrlar, kinolar, muzeylər, digər binalar hamısı da ilə işlənir. The Sheraton Hotel, The Holiday Inn, The Palace Theatre, The Odeon, The Guggenheim Museum, The National Gallery, The Empire State Building, The White House, The Eiffel Tower. Adətən deyir ki, biz ismi, oradan ikinci ismi çıxardırıq. The Sheraton Hotel demirik də, The Sheraton, The Palace, The Guggenheim və s. Bəziləri isə yalnızca Z üstəgəl isimdən işlənə bilir. The Acropolis, The Kremlin, The Pentagon və s. Sonra adlar. Of-la birləşirsə təbii ki, müəyyən artikli olur. The Bank of England, The Museum of Modern Art, The Great Wall of China, The Tower of London və s. Biz deyirik The University of Cambridge, but Cambridge University, belə də deyirik. Sonra mağazalar, restoranlar, otellər, insan adları daşıyır. These names in apostrophe S or S, we don't use with they with these names. Yəni, bu otel, restoran, mağaza, insan adınadırsa, Z-dən istifadə etmirik. McDonald's, Joyce Dinner adətən yerli hal olduğuna görə addan, artikldan istifadə etmirik. Barclays, Macy's və s. Sonra kilsələr adətən deyir ki, müqəddəslərin adlarını daşıyır. St. John's Church, St. Patrick's Cathedral və s. Burada da artikldan istifadə etmirik. Qəzet və təşkilat adları artikldan işlənir. The Washington Post, The European Union, The Financial Times, The Sun, The BBC, The Red Cross və s.
Şirketler, hava şirketleri artikelsiz olur. Fiat, Sony, Kodak, IBM, Singapore Airlines, Yale University Press vesaire. Bu da oldu bizim Murphy'den olan article his bölmemiz.